Növbəti suala baxaq. Atlogaya aid bir məsələdir. Mənimlə bu məsələdə şəklini çəkmək, yəni bəzən imtahanda şəkil çəkmək lazım olan yerlər olur, vəziyyətlər. Amma burada heç şəkil çəkməyə ehtiyac yoxdur. Biz bilirik ki, atlogada ən çox fiqurlarla işləyirik. Ona görə məcbur müəyyən fiqurların da xassələrini bilməliyik. Mənimlə baxsaq, burada baxıram ki, təkrarda 4-dür. Təkrarlı 4 olduğuna görə variantlar içərisində 3 bucaq var idi, səhv etmirəmsə. İndi əgər varsa qeyd edərsiniz. 3 bucaq ola bilməz, çünki 3 dənə tərəf 3 dəfə təkrarlanmalı. 3 bucaq oradan avtomatik çıxmış olacaq. Sonra 4 bucaqların növləri ola bilərdi. Məsəl üçün kvadrat ola bilərdi. Kvadrat əgər varsa, kvadrat, romb. Bu ikisi də ola bilməzdi. Necə ola bilməz? Nədən bilirik ki, ola bilməzdi? Çünki kvadratda da, rombda bütün tərəflər bərabərdir. Yəni, kvadrat olsun, romb olsun, fərq etməz. Bütün tərəflər bərabərdir. Bütün tərəflər bərabərdir, amma mən burada baxıram ki, yazır irəli 100, irəli 150. Yəni, bunun tərəfləri 100 və 150 olur. Bir tərəf 100, bir tərəf 150-dirsə, demək, bu nə kvadrat ola bilərdi, nə də romb ola bilərdi. Düzdürmü? İndi, məsəl üçün, ola bilər ki, Məmməd 4 bucaqlı da düz bucaqlı variantı varsa, düz bucaqlı da ola bilməzdir. Bəs şəkili çəkmədən hardan bilirik ki, düz bucaqlı da ola bilməzdir? Düz bucaqlının bütün bucaqları neçə dərəcədir? 90 dərəcədir. Burada da qeyd edirik 90, burada da qeyd edirik 90. 90, 90. Düzdürmü? Demək, bunun bucaqları 90 dərəcə olmalıydı dönmədə. Amma baxırıq ki, bu nə ifadə edir? Bu irəli yazılanlar bunlar tərəflərdir. Tərəfin yəni ölçüləridir. Demək, burada da tərəf. Amma burada baxsaq, yəni burada qeyd edilsə, bu 135 nədir? Bucaqdır, bucağın dərəcəsi. Hansı bucaq altında bucağa istiqamətini götürmüş olur. Burada da bucaqdır, burada da bucaqdır. Demək, bucaqlar 135-45-dir. 135-45 isə demək, bu 90-90 dönmürdür. Demək, düz bucaqlı da ola bilməzdir. Yerdə bir dənə qalır burada variantlar içərisində paralleqram. Paralleqram da həqiqətən 135-45 dərəcə. Məsələn, bir paralleqram qeyd edək. Və bir tərəfinə bitişik paralleqramda bucaqların cəmi 180 dərəcədir. Yəni, məsəl üçün, bu 135 dərəcə buranı ifadə edəcəkdir. 45 dərəcədə bura. Bir tərəf fərq etməz. Bu tərəfə, hansı tərəfə götürürsə götürün, bir tərəfinə bitişik bucaqların cəmi demək, nəyə bərabərdir? 180. Bura 45 isə qarşı bucaqlar bərabərdir. 45 burada olacaq 135 dərəcə. Yəni, bu fiqur şəklini çəkmədən də olacaqdır paralleqram. Digər variantları sadəcə gördüyünüz kimi tərəflərlə və bucaqlarla çıxdım. Baxdım ki, digər variantlarda, məsələn, 3 bucaq ola bilməzdir, çünki burada təkrarla 4-dür. 3 deyil. Sonra digər variantlarda kvadratdır, rombdur, məsəl üçün, bunlar ola bilməzdir, bütün tərəflər bərabərdir, amma burada irəli 100, irəli 150-dir. Demək, bunlar da ola bilməz. Düz bucaqlı ola bilərdimi? 100-150 ilə bəli, tərəflər ola bilərdi. Düz bucaqlıda da, paralleqramda da qarşı bu tərəflər bərabərdir. Yəni, bu tərəf bu tərəfə bərabərdir, bu tərəf də bu tərəfə. Eyni ilə burada da ikisi paralel və bir-birinə bərabərdir. İndi, burada sağa 135, sağa 45 dərəcədən də bildim ki, düz bucaqlı ola bilməz. Düz bucaqlının kvadratının ümumiyyətcə bucaqları 90 dərəcədir. Yerdə qaldı bir dənə paralleqram. Paralleqramla da baxırıq ki, tərəflər 4 dəfə dövr edəcəksə, 100, 250 bu şəkildə gedəcək. Tərəflər nə olacaqdır? Demək, 100, 150. Bucaqlar da 135, demək, sağa 135-dir, sağa 45-dir. Buradan da məlum olur ki, bu paralleqramdır. Yox, əgər biz bunu çəkmək istəsək, yəni çəkərək də baxaq. Məsələn, təxmini çəkmiş olacam, yəni tam dəqiq alınmaya da bilər. İndi qeyd edək, deyək ki, bağa bilirik ki, şaquli istiqamətdə hərəkət edir. Demək, bağa 100 irəli gedəcəkdir. Təxmini çəkirəm sadəcə. 100 irəli gedəcəkdir. Sağa 135 demək, dərəcə dönəcək. 90 dönsə belə olar da müəllimlər. 135 və bu şəkildə dönəcək. Yəni, bura 90, bura 90, burada 90 dərəcə deyilmi? 135, 90 nə deməkdir? Üstə gəlsin 45 deməkdir. Nə qədər edir? 135 dərəcədir, düzdürmü? Yəni, 90-ın tən yarısı qədər dönmüş olacaqdır. Demək, o zaman bunu silsək. Demək, bağa belə, tam belə yox, biraz bu şəkildə dönmüş olacaq.
Bağa belə dönüb dayanacaqdır. Düzdürmü? Yəni burada belə çəkək bu da. Hələ ki irəli getmir. Sadəcə dönmə bıçağını göstərmək istədim ki, bu şəkildə dönəcək. Düzdür? Bu şəkildə dönəndən sonra irəli 100, demək 135 dönəcək, irəli 150 gedəcək. Biraz çox gedəcək də 100-dən belə. Bu istiqamətdə gedəcək. Sonra sağa 45 dönəcək. Bura sol istiqamətdir, bura sağ istiqamətdir. 90 dönsə tam belə dönəcək. Amma 90-dan 45 dərəcə tən yarısı qədər, yəni az dönəcək. Düzdürmü? O zaman belə dönəcək. Bax, belə bu şəkildə dönmüş olacaq. Belə bu şəkildə döndü. Yəni bu təkrarlanmış oldu. Yəni irəli 100 getdi, sağa 135, irəli demək 150, sağa 45 dərəcə. Sonra yenə 90 yenə təkrarladı. Burada elə bir addım mən tez getdim. İrəli yenə 100 və sonra sağa 135 dönəcək. Yəni bura 90 dönsə belə dönəcək, daha içəriyə doğru dönəcək. İçəriyə doğru dönəcək, yenə nə edəcək? 150 getmiş olacaq indi buradan. Düzgün götürək buradan. Elə bilin ki, belə dönəcək də. Belə getsə bu şəkildə davam edəcək. Belə bir parallelogram almış olacaq. Bura yəni 45 dərəcə, bura 45 dərəcə, bura 135 dərəcə, burada 135 dərəcə olmuş olacaq. Mən bunu sadəcə təxmini belə çəkdim. Yəni belə bir parallelogram figuru alınmış oldu. Sonra amma dediyim kimi heç bunu çəkməyə ehtiyac yox idi. Bucaqlar və tərəflərlə variantlardan çıxmaqla 7 bir dənə parallelogram qalmış olacaq.